Salam, xoş gördük əziz və hörmətli izləyicilərimiz. Bu günlərim qonaq saatı verilişimlə hər zaman evlərinizin qonağı olacağam. Bu günə mənim ən çox sevdiyim, çox sadəliyi ilə göz oxşayan Firuzə İbadovanın evindəyik. O mənim çox sevdiyim bir sənətçidir. Səsi ilə insanları, dünyanı valeh edir. Mənim ən sevdiyim sənətçi olduğuna görə ilk dəfə onun evində qonaq olmuşuq. Görək Firuzə xanım bizə nələri danışacaq, nələri açıqlayacaq. Gedək dinləyək. Əvvəla siz xoş gəlmisiniz. Çox sevdiyim, çox bəyəndiyim gənclərimizdən, gənc xanımlarımızdan birisiniz və bizi kamerada çəkən bizim dəyərli evladımıza da salam deyirəm, xoş gəlmisiniz. Biraz bilirəm ki, pləkanlar qalxanda yoruldunuz, amma bu da idmandır, çox xeyirlidir. Mən İbadova Firuzə, böyük ağa qızı, 1954-cü ildə Bakı şəhərində anadan olmuşam. Valideynlərim əslən Bakılı deyil, amma Bakıda anadan olmuşuq da. Yəni, insan əslini mütləq deməlidir, damlamalıdır. Mənim anam Azərbaycanın çox gözəl cənub bölgəsi olan Xan Lənkərandandır. Atam isə cənubi yenə də Azərbaycan Ərdəbildəndir. İranın Ərdəbil şəhəri. Əslən oradandır, amma mən çox gözəl bir məkanda doğulmuşam, Azərbaycanda, Bakıda və Sovetski deyilən belə bir məşhur məhəllə var idi ki, Bakıda. Oradan çox böyük sənətkarlar yəni üzə çıxıb, 173 saylı məktəbdən xüsusən də. Bizim çox dəyərli sənətkarlarımız olub, Allah rəhmət eləsin, Yaşar Nuri, sonra Yaşar Nurinin bacıları, qardaşı çox məsul bir işçidir, o da çox böyük Şükür Zayıf var idi, çox Azərbaycana öz sahəsində böyük necə deyərlər, çalışdığı sənətində çoxlu onun müjdələri olub, yəni dövlət qurumlarında. Sonra Gövhər Rızayeva mənim çox sevdiyim qarmon ifaçısı, Sənubər İskəndərli və bu sayı artırmaq olar. Belə məktəb illərində bizim məktəbimizdə elə mədəniyyət dərnəkləri var idi. Teatr üzrə elə orada Yaşar Nuri həmişə tamaşalar qoyardı. Orada əgər musiqi varsa mütləq deyirdi ki, 3-cü sinifdə orada Firuzə var, qara qız, elə sizin kimi gözəl bir qız idi. Deyirdi ki, bax, bu mahnını o gözəl oxuyar və mən həmin məktəbdə bizim məktəblər arası bilirsiniz ki, onda belə tədbirlərimiz olurdu və onu gəlirdi, Azərbaycan Dövlət Televiziyası çəkirdi. Bu çəkilir zamanı mən orada bizim çox böyük sənətkarımız Zeynəb xanımın bir mahnısını oxumuşdum, Ana Qəlbi. Ananın səsi, musiqinin adı belədir, Ələkbər Tağıyevin musiqisi. Mən oxudum onu və məni izləyərkən Əfsər Cavanşirov görmüşdü. Əfsər Cavanşirov da uşaq xorunun bədii rəhbəri idi və bütün istedadlı uşaqları cəlb edirdi uşaq xoruna. Və bir gün gəldim məktəbdə, bizim konsertimiz var, gördüm ki, iki belə şəxs, mən onda onlara dayı əmi gözü ilə baxa bilərdim. Mən uşağım, mən nə bilim ki, bu dar kimlərdir, hansı dahilərdir. Sən demə, bunların biri bizim çox böyük bəstəkarlarımızdan biri Musa Mirzəyev idi, Respublikan Xalq Artisti, konservatoriyanın professoru. Çünki o uşaq xorunun həm də konsert meistri idi və Əfsər Cavanşirov. Gəliblər bizim Rəfiqə Seydəmirova, bizim direktorumuz idi məktəbin. Gəlib ki, bəs sizdə konsert oldu, o gün televiziyadan baxdım, bir qız mənim nəzərimi cəlb elədi, onu ilə bizi tanışdıra bilərsinizmi? Rəfiqə müəllim dedi, bəli, bu dəqiqə Firuzəni çağıraram, gəlsin. Və mən gəldim, 3-cü sinifdə oxuyurdum, gəldim, Əfsər müəllim dedi ki, qızım, sən müğənni olmaq istəyirsən? Mənim də ürəyim gedir müğənni olmaq üçün. Bütün uşaqları yığıram, dərsdən qayıdan kimi elə sinifdə də otururam, şərq mahnıları. Mən şərq üslubunu çox sevirəm. Hind musiqisini, ərəb, türk, fars. Elə oradan da davam edir. Və mən sualı verəndə dedim, bəli, olmaq istəyirəm və utandım, diyandım.
Dedi, nə oldu sənə? Ağlayırsan? Dedim ki, mən çox istəyirəm müğənni olma, amma utanıram oxumağa. Və güldülər, Rəfiqə müəllimə dedi ki, düzdür. O biraz çox özünə qapanan uşaqdır, amma istedadı var. Mənə dedi ki, sən də oxuya bilərsən. Dedim ki, mən Elmira Rəhimova oxumuşdu, Telman Hacıyevin tələbə mahnısını. Tələbə, tələbə, tələbə. Bax, o mahnını. Dedi ki, mən səni gözləyirəm. Saat 3-də ünvanı dedi mənə gələrsən. Orada çoxlu uşaqlar var. Və mən getdim ora. Bizim Dövlət Televiziyasının səs yazma studiyası var idi. Fialetov. Onu hamı belə tanıyır. Getdim ora, gördüm. Orada çoxlu uşaqlar var. İndi bizim kino ulduzumuz var. Şükfə Yusifə var. İsmilən xalq artisti, gözəl sənətkarımız, aktrisa. Sonra gördüm bir dənə qız məni çox cəlb elədi. Ağ, bax, gözləri yam yaşıl, saçı da qıpqırmızı uzun. Gördüm, bu elə gözəl oxuyur. Dedim, mən mütləq bu qızla dost olacağım. O qızların arasında baxdım. Sonra Sevda xanım var, Məmmədova. O da konservatoriyanın vokal müəlliməsidir. Yəni, kafedrada çox yüksək diapazona malik bir xanımdır Sevda xanım. Dedim, ay, nə gözəl qızlar var burada. Və yaxınlaşdım həmin o yaşıl göz, ağ, qırmızı saç, o Alman kuklalarına bənziyən qıza. Dedim ki, sənin adın nədir? Baxdı belə mənə, Nisə. Dedim, bəs sənin familiyan nədir? Onda familiya, soyad demirdi. Yəni, uşaq idi o da. Mən sovet dönəmindən danışıram. Soyad indi gəlib dilimizə. Dedi, Qasımova. Dedim ki, sən nə gözəl oxuyursan. Dedi, indi sən oxuyarsan, mən sənə də qulaq asaram. Görüm, sən necə oxuyursan. Və Əfsər müəllim gəldi, dedi, oxu bu mahnı. Oxudum bir çox mahnıları. Sonra Nisə xanımdan başladıq biz rəfiqəlik eləməyə. Bacı, mən gedirdim, hətta elə vaxt olurdu, gedirdim onlara. Deyirdi, nə olar, bizdə qal getmədə. Çox oxuyurduq, yəni aşıb daşırdıq da musiqinin içində. Elə diyana bilmirdik də, elə civə kimi istəyirdim, elə oxuyum. Axırda mənə deyirdi, ay qız, biraz dincəl də. Bir gün mən... Allah rəhmət eləsin, Fətullah dayının, Nisə xanımın atası çox gözəl bilirdi. Muğam, yetdi muğamın, yetdisində elə gözəl bilirdi. Onu elə gözəl açıqlamasını verirdi. Sanki elə bir ki, mən oturmuşdum konservatoriyada, Asir Zeynalda buna qulaq asıram. Bir gün Fətullah dayı rəhmətli dedi ki, Nisə deyir ki, sən çox gözəl ərəb mahnıları oxuyursan. Azan verə bilirsən, azan çəkə bilirsən. Dedim ki, Fətullah dayı, bəli, çünki biz Sanetskidə bilirsiniz ki, təzə bir yaxındır da evlərimizə, hər gün azan səsinə ayılırdıq. Dedi ki, oxuya bilərsən biraz. Mən biraz oxudum, yəni bildiyim qədər də. Dedi, Nisə, bu yaman oxuyan olacaq. Onun ürəyi çox gözəldir, çox. Və bilirsiniz, onda mənə dedikcə, mən düzdür, qudurğanlıq yoxdur məndə. Amma fəxr edirdim ki, mənə ahıl insanlar da, yaşlı başlı insan, özü də bilici, bu musiqinin bilicisidir. Elə sevinirdim, özümdən çox razı olurdum belə uşaq kimi də. Sonra illər ötdü, Ceyran müəllimə bizim uşaq xorunun konserti olanda Nisə çox xoşuna gəlmişdi və Nisə xanım daha çox Zeynəb xanımın xoşuna gəlmişdi. Xanlarovanın. Yəni, biz oxuyarkən Zeynəb xanımın məndən bir də Nisədən çox xoşu gəlmişdi və demişdi ki, o qızlara dəstək olmaq lazımdır. Yəni, belə bu məqsədlən. Ceyran müəllimiyə Həlilə xanım, allı bir xanım zəng elədi. Dedi ki, Ceyran müəllimə, siz Nisə Qasımova ilə Firuzə İbadovanı gətirə bilərsiniz Ələkbər Tağıyevgilə. Bax, bu bir tarixdir də. Hərdən deyirlər ki, böyük sənətkarlarımız dəstək olub, əlbəttə olub. Yəni, onlar bizim müəllimlərimizdir. Biz onlardan öyrənmişik, sevmişik. Və biz gəldik Ələkbər müəllim gələ, o da gözəl bir xatirədir. Ələkbər müəllim fortepianoda müşahidə edə bilmirdi. Gəldik, heç yadımdan çıxmaz. Ələkbər müəllim mənə dedi ki, sən yaxşı müğənni ola bilərsən, yəni sənə potensialın var.
Nisa xanımla artıq dərslər keçməyə başlamışam, musiqilərin filan, amma sən biraz oxuyanda qaşlarını dinləyirsən, sən həyəcanlanırsan, dedim bəli, dedi həyəcan olmamalıdır, yəni sən həyəcanı atmalısan kənara, dedi sən yaxşı olardı ki, Ramiz Mustafayevin gözəl bir mahnısı var, Neft Şəhəri, ona oxuyardın, dedim oxuyaram baş üstə. Hə, müəyyən səbəblərdən sonra biraz hə, mən getmədim, amma bu da bir xatirədir, yəni çox dəstək olan insanları yada salmaq lazımdır və Nisa xanım Ceyran Aşımovanın ansamblinə oxuyarkən dedi Ceyran müəllimə, mənim bir rəfiqəm var. Həmin siz məni bəyəndiyiniz uşaq xorunda. Bax, bugün konsertə baxarsınız, o Cangir Cangirovun durnalarını oxuyacaq xorla. Yəni, bunlar, bu iş, mahnılar hamısı Qızıl Fondda var. Və Ceyran müəllimə baxmışdı da, oradan xoşu gəlmişdi. Dedi ki, Ceyran müəllimə, neynəmək istəyirsən isə? Dedi, olar ki, siz mənim rəfiqəmi də dəvət eləsiniz Lalə Qızlar ansamblinə. Və gördüm, Nisə bizə gəldi, çox sevinə-sevinə. Firuzə, sabah saat 12 tamamda olursan filarmoniyada. Dedim, filarmoniyada? Dedi, bəli, filarmoniyada. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında. Necədirsin ki, saat 10-dan getdim filarmoniya qapısını kəstirdim, hələ heç kim gəlməyib, 12-də gəlməlidirlər. Və gəldim, saat 11-ə qalmışdı, Ceyran mərmə, onda atasının evi filarmoniya yaxınıydı da, yəni oradan gələndə gördülər, mən dayanmışam belə sakit, keçəndə getdilər, birdən döndü arxaya baxdı belə, dedi, sənin adın Firuzədir, Ceyran müəllimə. Dedim, bəli, Ceyran müəllimə, siz belə, mən baxıram konsertlərinə, mən bacım orada oxuyur da, Nisa xanım. Dedim ki, dedim, Ceyran müəllimə, mən saat 10-dan buradayım, sizi gözləyirəm axı, belə. O dedi, axı sən 10-da niyə mən Nisiyə dedim, biz 12-də gəlirik, o 12-də gələ bilər, 1-də gələ bilər, biz Nisə hələ heç gəlməyib. Və mən axı dözə bilmirəm, dedim Ceyran mərmə, bağışlayın da, mən tez gəldim, çünki çox istəyirəm sizi görüm və çalışım. Dedi, gedək görək nə oxuyacaqsan, mən oxudum Kalmansı, Piyalələr Ərəfdədir. Onu çox xoşuna gəldi Ceyran mərmə, dedi ki, sən bilirsən, bir 10 gündən sonra biz 2 aylıq qastrol səfərinə gedirik. Və səni evdən mamam bıraxar, dedim Ceyran mərmə, bilmirəm, amma mən yalvararam ona ki, mən, əgər Nisə gedirsə, dedim, burada Mahruq Muradova var, Təranə Vəlizadə, Reyhan Müslimova, sonra bir-bir Nəzakət Hüseynova, bir çox xanım Qafarova, xanım Hüseynova, üzr istəyirəm, müğənnilər, dedim ki, bıraxar. Getdim anama çox israr elədim, çox yalvardım. Ceyran mərmə deyir ki, mən çox istəyirəm. O gözəldir, qəşəng qızdır, qəşəngi oxuyur. Mən elə belə qızlar istəyirəm kollektivimdə. Neysə getdi, 2 aylıq. Onda RSFSR idi, SNG şəhərlərdə, onda RSFSR deyirdilər Rusiyan şəhərlərinə və biz getdik bütün Rusiyanı konsert tədbirləri ilə, ay, gül çərəngi gəlib Azərbaycandan, hamısı gözəl xanımlar, gözəl qızlar, ən balaca orada Nisa xanımla mən idim. Və sonra mən özüm istədim ki, Ruhangiz Allahverdiyevanı bir konsertdə bizi ilə bir yerdə o oxuyurdu, Ramiz Heydərov var idi onun ansambli ilə, amma xalq yəni ansambli deyildi, öz fəaliyyət sayılırdı, amma çox gözəl ansamblidir, oradan çox gözəl sənət, indiki sənətkarlar çıxıb yəni bu sənətdə üzə. Ruhangiz Allahverdiyevanı bəyəndim və Asif Zeynalıdan Kemal Rəhimlini bəyəndim, dedim Ceyran müəllimə, çox elə gözəl qızdır, elə gözəl oxuyur muğamlarımızı, xüsusən də Mirzə Hüseyin Zeygahını, dəstgahını getdik, bax belə xeyir əməllərimiz olub sənətdə, bir-birimizə dayaq olub, indi də var, mən çox böyük dostlarım var sənətdə, baxmayaraq ki məndən yaşda azdılar, mən nümunə kimi Aybən Saşımovanı deyəcəm. Çünki Aybəniz Haşimova bizim böyük sənətkarımız, deyəlim, akademiyamız olan Şövkət Ələkbərovanı, görün neçə ildir Şövkət xanım rəhmətə gedib, Aybəniz xanım hər il onun adına
tədbirlər də edir, məzar üstünə də yığır aparır bizi Şövkət xanımın məzarına. Çıra. Onun, bilirsiniz, çox nəyini sevirəm mən Aybəniz xanımın vəfalı olmasını. Yəni, dostlarına qiymət vermək. Əgər sənətkardır, sənətkarın qiymətini verir. Xəstələnərsən, insanın yanında olar. Bir problemi olarsa, onu çalışar ki, sənin üçün aşırsın, məsləhət verər. Nə olsun ki, o məndən neçə yaş kiçikdir. Amma həmişə mənim, yəni, ən çətin dar günlərimin şahidi o olub. Və hər zamanda mənə deyib ki, dözümlü ol. Heç nə danışma, heç nə demə, sakit ol, hər şey sənin sənətin səni özə aparıb lazım yerə çıxardacaq. Görün, nə ağıllı məsləhətdir bu. Yəni, mən dostlarım çoxdur, yenə də deyirəm. Nisa xanımla da görüşürəm, mənim bacımdır, rəfiqəmdir, əzizimdir. Çoxlarını sevirəm, Ruhangiz Musəvini, Kemal Rəhimlini, Təranə Vəlizadəni, hərəsinin Zöhrə Abdullayevanı çox sevirəm. Gövhər Rızayvanı çox sevirəm, dostumdur, yəni ətrafımda olan. Bir də gənc müğənnilərə çox böyük dəyər verirəm. Kimləri sevirsiniz gənc müğənnilərdən? Gənc müğənnilərdən çox sevirəm Elnur Məmmədovu, Ramalı, Ramalı Sırafilovu. Ümumiyyətlə, Ramala aid qardaşlarını, Valehi, Vüsalı çox gözəl müğənnilərdir. Eltonu çox bəyənirəm, Zamik Qasımovu, Ayaz Qasımovu, Zamik Hüseynovdur deyəsən. Ya Qasımovdur Zamik, Həsən Hüseynovdur, Hüseynovdur, Zamik Hüseynovu, sonra Ayaz Qasımovu, xanımlardan çox istəyirəm Röyanı. O mənim ilə canımdır. Sonra Agün Kazımovanı çox sevirəm. Zülfiyə Xanbabayvanı çox bəyənirəm. Həmişə onun stili mənim gənclikdə necə olmuşam da, necə özünü aparmağını çox sevirəm. Daha brilliant dadaşma bilirsiniz ki, sənətkardır. Mən o gənc nümayəndələrdən danışıram ki, onlar çoxdur. Mənim ətrafımda və bu yaxında mən bir əslən onlar Şuşalıdırlar və qaçqın ailəsi kimi gəliblər. Arzu Şuşalı var, xanəndədir, Gülyas xanımın tələbəsidir, çox gözəl xanəndədir. Baxmayaraq ki, onun yaşı 22-dir, amma onun oxumasının elə bir 70-80 yaşı var, 70-80 yaşı var. Çox gözəl dəyərləndirirəm, çox sevirəm onun ifasını. Hətta məndən ona bir jest gəlib ki, nə olar, bir mahnı ifa edək də. Yəni, mən oxuyum muğam hissəsini və sən oxuy muğam hissəsini. Bir-birimizə ötürək birinci bəndi, ikinci bəndi, nəqarətin zilini. İstəyirəm ki, onun səsinin rəngi görünsün. Yəni, insan xeyirxaxlıq edər. Nə olar ki? İnsan nə qədər xeyirxaxlıq edərsə, o xeyirxaxlıq onu həm yaşadar, həm gözəl göstərər, həm nurunu aparmaz. Yəni, mən belə insanam. Sonra mən ailəmdə görürsünüz ki, özüm ailəmə təksiz bildiyimizə görə çox cavan yaşından yaşayırsınız. Bəli. Yoldaşınız sizə 40 yaşında. Bəli, rəhmət. Bəli, rəhmət. Bu sizi tənhalıq, təklik sizi sıxmadı mı? Bilirsiniz neçin? Çünki mənim əhatəmdə çoxlu dostlarım var. Sonra mənim musiqilərim var. Mənim gözəl ailəm var. Mənim balalarım var. Onlar harda olur olsun məni tək qoymurlar. Sonra məni işə dəvət etdilər. Şəxsən Rəşad müəllimə mən minnətdaram. Azərbaycan Dövlət Kukla Teatrı Abdullah Şaiq adına Kukla Teatrının nəzrində çalışan oyuq uşaq studiyası var və bura məni musiqi rəhbəri təyin elədilər. Orada 40-a yaxın bizim körpələrimiz var, çox istedadlı, bütün dövlət tədbirlərində çıxışlara hazırlaşdırır onları. Bizim oyuq studiyasının rəhbəri isə Səidə xanım Haqverdiyeva Əhmədzadədir. Çox dəyərli, çox istedadlı rejissor, yazar və bizim rəhbərimiz belə deyim. Bolqariyada birinciliyi qazandılar. Baxmayaraq ki, dünyanın 40-dan çox ölkəsindən uşaqlar gəlmişdi, festivala qatılmışdı. Orada bizim uşaqlar Sara Gəlinlə, orada hətta biraz jürilərdə, bilirsiniz də, Ermənistandan da var idi insanlar. Yəni, biz orada musiqi dili ilə dedik ki,
Azərbaycan qürurludur. Azərbaycan çox qüdrətlidir, bizim cənab prezidentimiz deyir. Azərbaycan çox qüdrətlidir. Çünki bizim biz Azəri türkləriyik. Yəni belə demək daha doğru olar. Sarıgəlin də bizim musiqimizdir. Və o qədər insanların, ölkələrin içərisində o diplomu Azərbaycana gətirmək çox böyük zəhmət tələb elədi və bizim uşaqlarımız da, başda mən Selcan xatunu deyəcəm ki, çox qəşəng hazırlaşdırmışdıq onları Vüqar Cəmalzadənin əlbəttə köməkliyi ilə və uşaqlarımız bizim birincilik qazandı gəldi. Peterburqda olan digər və digər çoxlu qranpriləri var. Onların çoxlu fərqlənmiş diplomlarla gəldilər. Çox fərqli, yüksək diplomlarla və bu bizi məni şəxsən sevindirir. Pedagoji fəaliyyətdən də mənə Aybəniz xanım deyirdi ki, bacı, nə olar, pedagog kimi çalış. Yəni, bu Aybəniz xanımın arzusunu da mən yerinə getirdim və görürəm ki, bəli, biz müəllimlərimizdən öyrəndiyimizi gənc nəslə ötürməliyik. Biz onlara tanıtmalıyıq, Üzeyir bəy kimdir? Üzeyir bəy bizim musiqimizin banisidir, dahisidir. Ondan sonra görün nə qədər bəstəkarlar yarandı, operettalar, operalar və ilaxır və gözəl musiqilər və klassik bəstəkarlarımızı mütləq bizim körpələrimiz bilməlidir, gənc yaşda olan insanlar bilməlidir. Onlar balacadır, onlar da insanlardır. Onlar balaca insanlardır, amma böyüyənə qədər görün onların beyni nə qədər zəngin olacaq bizim klassik bəstəkarlarımızın. Firuzə İbadova sənətə gəlində kimin narazısılığı olmuşdu ailədə? Ailədə mənim, xüsusən də böyük qardaşımın, Allah rəhmət eləsin, o çox, çox ciddi idi, bilirsiniz nəyə görə. Deyirdi ki, mən, bizim atamız yoxdur evdə, çünki özü də o dövrdə çox çətin idi axı, çox çətin idi. İnanın, bunu bir vaxtı biz örtülü saxladı, anam hətta, mən uşaq xoruna gedirdim, deyir deyib yoxdur, uşaqdır da, amma böyük səhnəyə getməsin. Amma böyük səhnə olanda mənim ürəyim tup-tup eləyirdi birinci konsertimiz ki, biz getdik Rusiyaya, o mənim ilk qastrol səfərim oldu, 2 ay orada püxtələşdim, gəldim, indi filarmoniyada konsertlər, incəsənət ustalarının konserti və Lali Qızlar ansamblində ora daxil ediblər. Orada da 4 müğənni oxuyur, o 4 nəfərdən biri də mənəm. Ay, mən neynəyəcəm, səhniyə çıxdım, gördüm qardaşım əyləşib. Başladı gözümün yaşı tökülməyə, bu yanda da Əfsər Cəmanşirov. İndi mən gözümün yaşını saxlaya bilmirəm. Həm mən Lalə Qızlar Ansamblə gələndə Əfsər müəllimə deməmişdim ki, Nisə xanım məni oraca İran müəllimə dəvət eləyib və mən mütləq bu konsertdə oxuyuram. O da gəlmişdi Nisə xanıma, gül gətirmişlər və bildirməmişdi ki, mən bilirəm Firuzə də buradadır artıq və o ona görə uşaq xoruna daha gəlmir. Mənim yaşım az idi, hələ pasport da almamışdım və bunların ikisini də görəndə mən çox həyəcanlı oldum. Amma şükür Allaha oxudum da, səhnədən çıxdım da və halallıq da istədim Əfsər müəllim rəhmətliyindən və qardaşıma da dedim ki, bağışla məni, mən demədim ki, mən bax belə səhnədə oxuyacam, amma bu mənim arzumdur və bir kəlmə anam dedi ki, mən istəyirəm oxusun, oxuyacaqdır. O gündən bugünə qədər 72-ci ildən. Yəni, uşaqlıq dövrünü saymıram, 1972-ci ildən Azərbaycan Dövlət Filarmoniyasında, Lalə Qızlar Ansamblində çalışdım və sonradan böyük ansamblilərə dəvət aldım. Digər müğənnilərimiz kimi Ceyran müəllimə də halallıq verdi ki, Firuzə, İndi mən səni hazırladım, sən daha böyük arenalara, böyük ansamblinlarla, Allah rəhmət eləsin Gülarə Əliyevanı Azərbaycan Dövlət Televiziyasının nəzrində danılısını yaratmışdı və orada dəvət aldım, çox xoşbəxt hiss edirdim özümü Gülarə xanım Əliyeva ilə çox gözəl işbirliyimiz oldu və indi fondda, qızıl fondda o nəğmələr hamısı qorunur. Oktay Kazımovun, Ramiz Mirişlinin, Cangir Cangirovun, Fikrət Əmirovun, Şəfiq Axundovanın, yəni bu say Emin Sabitoğlunun gözəl bəstəkarlarımız, klassik bəstəkarlar. Sonradan işlədim Səyid Rüstəmov adına Azərbaycan Dövlət Xalq
çalğı alətləri orkestrında, orada da çalışdım. Sonra məni nəhəng 7 qızıl səs var bütün dünya üzrə. Mən çox araşdırıram musiqi sayəsində olan işləri bilmək istəyirəm öz sənətimə uyğun. Deməli Amerikanın Birləşmiş Amerika ştatında da, yəni New York şəhərində muzey var. Ancaq orada qızıl əl yazmaları, yəni rəssamların, bir də qızıl səslər. Orada cəmisi 7 səs var. Və o səslərdən biri Rəşid Beybutovun səsidir. Azəri Gold, Azərbaycan Gold, Rəşid Beybutov. Görün, bu nə qədər Azərbaycanın sərvəti, görün, harada bütün dünya gəlir, orada müxtəlif sahədə çalışan insanlar və bu səslərə qulaq asır. Orada Rəşid Beybutov. Rəşid Beybutov məni dəvət edəndə, orada Allah rəhmət eləsin, Kamil Vəzirov var idi. Rafiq Babayev Nüməli Mahnı Teatrının musiqi rəhbəri idi. Xalq üzrə Kamil Vəzirov idi. Kamil müəllim rəhmətli gəldi Azərbaycan Konsert Birliyinə. Orada İldırım Həsənova dedi ki, mənə Firuzə xanım lazımdır. Və dedi, Firuzə xanım, Rəşid Beybutov sizi öz mahnı teatrına dəvət edir və mən o insanla bərabər getdik mahnı teatrına, orada gördüm Rafiq Babay buradadır, nəhəng musiqiçi və başladı oradan qastrol səfərləri, dövlət tədbirləri, mənim ən gözəl sənət uğurlarım. Mənim iş yadımdan çıxmaz 80-ci ildə Azərbaycan 10 günlüyü Özbəkistanda keçirilirdi və ulu öndərimiz də öz həyat yoldaşı Zərifə xanımla çox böyük bir Zeynəb Xanlarova, Rəşid Beybutov, bütün filarmoniyada nə qədər çalışan həm simfonik orkestri, həm xalq çalğı alətləri orkestri, ansambulların dəvət olmuşdu və orada sənətkarlarımız da, yəni Amalia xanım Pənahova mənimlə bir otaqda qalırdı, təsəvvür edin. Rəhmətli Nəzakət Məmmədova, çox böyük, möhtəşəm konsertlərimiz. Şövkət xanımın özü, yəni, elə qapı qonşu idi. Yəni, Şövkət xanım mənim həm sənət müəlliməm idi. 1980-ci ildə Ulu Öndərin şəxsən öz istəyinə Şövkət xanım getdi Asəl Zeynallıya dərs deməyə vokaldan, xalq mahnılarından və muğamdan. Şövkət xanım çox böyük, necə deyim sizə, Şövkət xanım da həm şərq uslubu var idi, şərq mahnılarını çox ustalıqla oxuyurdu, həm muğamımızı bilirdi, həm klassik əsərləri. Görün ki, bütün bəstəkarlar istəyirdi ki, onun ilk mahnısını Şövkət xanım oxusun, çünki nəyə görə tarixdə qal, özləri qalsın, o səslə onların musiqisi yaşatsın. Görün necə səsi idi Şövkət xanımın səsi. Şövkət xanıma qastrolda, orada Özbəkistanda olanda dedim, Şövkət xanım, mən neçə ildir sizi gözləyirəm, məsələn, nə vaxt gedirsiniz dərs deməyə? Dedim, bu il gedəcəm, çünki Heydər Əliyevin öz istəyində mərkəzi komitədən mənə deyiblər, mən gedəcəm, yəni birbaşa dərs deməyə, pedagog kimi. Mənim sevincim nə həddi ududu, yoxdur ki. Gəldim, onda da Asəl Zeynalının direktoru, rəhbəri Vasif Adıgözəlov idi, rəhmətlik. Görün kimlərin adını çəkirəm. Getdim imtihan, Mirzə Hüseyn Seyyahı düşmüşdü, mən onu oxumalıydım. Oxudum biraz, oxudum, lab zilə qədər Şövkət xanımdakı Vasif müəllim. Olar ki, Firuzə buranı oxumasın, çünki onun səsi sinə səsidir. Onun yeganə istəyi odur ki, onun müəlliməsi Şövkət Ələkbərov olsun. İxtisasca mən müəllimə idim. Mən müəllimə idim, amma musiqi savadı almalıyam axı. Musiqi savadım olmalıdır mütləq. Baxmayaraq ki, mən uşaq qorunda konservatoriyaya gedib gəlmişəm, konservatoriya dərs keçmişəm, notu bilirəm, hər şey musiqi ədəbiyyatını bilirəm, musiqi nəzəriyyəsini bilirəm, amma mənim müəllimim, sənət müəllimim olmalıdır. Mən imtihan verəndə Şövkət xanım dedi, axı sən Ceyran Haşımovanın yanında pişib gəlmişsən, sən hazır müğənnisən, amma mən sənə
sözsüz ki öz vokal sənəti necə olmalıdır, onu öyrədəcəm sənə. Yanaşmanı. Allah onu rəhmət eləsin. Çox böyük dəyər verdi Şövkət xanım mənə bu sənətdə. Onun möhrü hər bir tələbəsinin üstündə var. Və mən Asif Zeynalını bitirdim. İstəyirəm indi gedim konservatoriya. Konservatoriya diplomunu da alım. Və Şövkət xanım da ora dəvət elədilər. Sonra müəyyən səbəblərdən həm də Şövkət xanım uzaqlaşdı oradan. Yəni biz onu bilmirik dəqiqliyilə. Yəqin ki Şövkət xanım çox kövrək insanıydı və söz götürməyən bir insanıydı. İstəmədi və istəmədiyinə görə mən konservatoriyanı davam elətdirmədim. Yəni kifayətləndim Şövkət xanımın məni ilə. Əslində mən elə ona elə belə baxanda da öyrənirdim ondan. Mən daxili ruhumun müəlliməsidir. Və bilirsiniz o qədər hadisələr var ki, həyatda gözəl görüşlər, sənət görüşləri, sənət sevincləri, uğurları, sənətdə uğursuzluğum olmayıb. Uğursuzluğum, yəni bilirsiniz nədir? Mənim şəxsi həyatımda olan uğursuzluqlarım, o da sözsüz ki, belə olmalıdır. Yəni, bütün hər bir şey bir insana verilə bilməz. Ya o, ya o. Mən sənətimi daha çox sevdim və sənətimə, mən öz mahnılarıma Məcnun kimi baxdım. Leyla gözüylə. Yəni, mən özümü Leyla hiss elədim. Mənim musiqilərim mənim Məcnunum oldu. Ona görə mən özümü heç həyatda tək saymıram. Və belə mənə daha rahatdır. Çünki mən özümü çox sevirəm, özümü çox bəyənirəm. Özümdən çox, öz daxilimdən çox razıyam ki, nə yaxşı mən beləyəm. Riyakar deyiləm. İnsanı ya sevirəm, ya sevmirəm. Sevmədiyim insanı da incitmirəm. Çəkilirəm, sakit ya salam verirəm, ya da görəndə ki, o məni görmür, tez ötürəm ki, o məndən inciməsin. Onun qəlbinə dəyməyim. Yəni, uşaqla uşaq olmaq istəyirəm. Yaşlı ilə yaşlı, qoca ilə daha önəmli. Yəni, mənim anamın 90 yaşı var. 90 yaşlı ana ilə bir yolda mənə elə gəlir ki, bir evdə yola getmək çox çətindir. Amma onun nazını çəkmək lazımdır. Biz hamımız onu qoruyuruq. Çünki o bizim özü bizim qoruyucu mələyimizdir, ilk mələyimizdir. Sənət Firuzə xanımın əlindən nəyini alıb? Sənət mənim əlimdən özümü alıb. Özünə məhkum edib. Özünə alıb, salıb qəfəsin içinə. Onu heç kimə vermir. Son olaraq, bizə bir gözəl, canlı bir musiqi istəyərdik. Küçələrə susan bir şam, küçələrə susan bir şam, yar gələndə toz olmasın, yar gələndə toz olmasın, elə gəlsin, elə getsin, elə gəlib, elə getsin, aramızda söz olmasın, aralıqda söz olmasın, söz olmasın. Sizin televiziyanız çox gözəl bir ad daşıyır, ümid. Ümid nədir? İnsan evladı heç bir zaman ümidini heç nədən üzməsin. Üzülmüş ümidlərə ümid verən. Mənim əzizlərim, həmişə sizin ümidləriniz çin olsun. Bütün arzularınıza çatasınız və məni sevib gəldiyiniz üçün sizin kanalın rəhbərliyinə, bütün əməkdaşlarına, bütün hamısına, bizi kameraya
Bax, bayaqdan bizim əziyyətimizi çəkir. Kameraya alan kameramanımız Raufdur. Allah onu xoşbaxt eləsin. Əlləri var olsun, ayaqları var olsun. Həmişə ayaq üstə durmağı, gücü, səbri Allah ona versin. Nə siz mənim gözəlim. Sizin üzünüz çox gözəldir. Üz xəritəniz çox xoşa gəlimlidir. Çox, ürəyiniz çox gözəldir. Çünki o sizin gözləriniz, qəlbinizin aynası olan gözlərinizdən səmimiyyətiniz görünür. Bura qədər gəldi. Sonsuz təşəkkürlərimi sizə deyirəm və məni sevən də, sevməyən də bütün əziz xalqımıza salamlar deyirəm. Çox sağ olun, deyin ki, siz varsınız. Biz də varıq. Siz olmasaydınız, biz nə edərdik? Öpürəm sizi. Bax, belə əziz və hörmətli izləyicilərimiz, bu günlərin qonaq saatı verilişində Firuzə xanımın evində olduq. Gələn verilişimizdə yenə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Bu dünyada mən yaşamaram sənsiz. Tənha qəlbim bir an sevilməz sənsiz. Ürəyimdə ürəklər gülməz sən. Yanımda olsan coşum çağlaram sənsiz. Bu dünyada mən yaşamaram.